Salam əleyküm. Vadər bəy, Mahiri İldırımı xatırlayırsınızmı? Onun yoxa çıxması vaxtı bilirsiniz ki, ad gününə aparılıb burdan yoxa çıxıb. Amma ad gününə qədər Mahir 4 ay Venus'a girə bilməyibdi. Xəbəriniz var idi bundan, düzdür? Yox, mən onu siz deyirsiniz, indi biləm. Yəni xəbəriniz olmayıb? Yox, ay tövbe. Aha, yaxşı, Mahir itəndən sonra axtarmısınız onu? Onu mən hardan axtarım? O gündə bir yerdə qalırdı. Bir söz soruşum sizdən. Bu, deməli, Mahir itəndən sonra siz də bunu axtarmadınız. İldırımın itməsini necə? İldırımın itməsi, daha da mən sevindim. Niyə? Çünki yetənə getirdi, getməyənə bir daş atırdı. Nə danışırsınız? İldırımın itməsinə sevindiniz. Şunlar attım, ne burada? Biyədəb uşağı idi, biyədəb. Bəs oğlunun öldürülməsi, suda boğularaq öldürülməsi? Ay, tövbe, onu siz deyirsiniz, mən indi işlərəm. Siz orada Vilnius'da Vesna adında adam tanıyırsınız? Vesna adlı adam var ki. Palyak olubdu, qızıl alveri ilə məşğul olubdu. Yox, mən Vesna'yı tanımıram. Yaxşı, Fuad adlı qızıl alverçisi olub, Bakılı, mərkəzi Univermaqda işləyib. Mahiri gətirən şəxs, tanıyırsınız onu? Onu 1-2 dəfə görmüşəm. Kimin yanında görmüşsünüz? O zəli Mahirin. Mahirin yanında. O da qızıl alveri ilə məşğul olurdu. Onlar Bakıdan gətirib burada satırlardı. Yaxşı, Xumar xanımı necə tanıyırsınız? Yox, Xumarı tanımıram. Onu tanımırsınız, onu Vilnius'də görməmsiniz. Yox, tanımıram. Yaxşı, Mahir orada nə işlə məşğul idi? Mahir də qoşulmuşdu Fuada. Bir yerdə qızıl alıverirlərdi. Qızıl. Orada bir hadisə olub, hansı ki 4 ay Mahiri buraxmayıblar Vilnius'ə. Bir türk, o da qızıl gətirən adamla Mahirin arasında söz-söhbət olub. Bundan xəbəriniz var idi, o türk kim idi? Yox, mən onu bilmirəm, oldu. Mahir necə bir oğlanıydı, necə bir insanıydı? Çox mərfətli, gözəl uşağıydı. Onun pulu, imkanları var idi mi? Onun pulunu lapetlə daşıyırlardı. Allah Allah, nə danışırsınız siz? Yaxşı, onun o 97-ci ildə bir ad gününə Fuad buradan aparıb Azərbaycandan. O kimin ad günü olubdu? Bilirsiniz onu? Yox, heç. Onda mən Fuadı görməmişəm. İş görənlər arasında, qızıl satanlar arasında Mahirlə bağlı nəsə eşitdinizmi? Onu məyyəmdə heç deyərlər, bilirlərdi ki, mən Mahirin bibisi oğluyam. Amma indi siz özünüz də Vilnius'də elə belə adam olmamışsınız. Əl altdan araşdırmadınız mı? Mən elə şeydən başım çıxmır. Yaxşı, Mahirin övladı olub, bir oğlu olub. Xəbəriniz var mı? O kətdə sünnət toy elədi. Bəli. O kasetin mənə göndəriblər bir gün. Ondan sonra siz, çünki mən xatırlayıram, mən sizə... Litvada xatırlayırsınızsa yığdım, dedim gələcəm, amma sonra gəlmədim, Riqadan geri döndüm. Onda siz mənə demişdiniz, heç onun oğlu olmayıbdır. Belə çıxır ki, kaseti görəndən sonra xatırlamışsınız. Yaxşı, siz Qaranı necə tanıyırsınız? Qara provodnikdir da. O yaşayır da indi Qara. O haradadır, Vilnius'dan mı? Vilnius'dadır o. O da Mahirin yanındaydı, pul daşıyan idi. Qara bilmirəm, o toyda olmuyor. Olub, kasetdə bax, kasetdə Xumar var, Xumar. O Xumarın uşağının sünnətində, kiçik toyunda. Qara bir diplomat pulla gəlir. Amma siz olmamışsınız orada, həmən toya siz gəlməmişsiniz.